kaçar dağ üstte, bülbül uçar bağ üstte. Maral kaçar dağ üstte, bülbül uçar bağ üstte. Niye menden küsürsen dağ çekirsen dağ üstte. Niye menden küsürsen dağ çekirsen dağ üstte. Gitme gitme maralım, tek derdim ben alım. Gözüne düz bakmasam gözlerimden saralım. Gitme gitme maralım, tek derdim ben alım. Gözüne düz bakmasam gözlerimden saralım. Sevgi seven mert olar, sevmeyen namert olar. Sevgi seven mert olar, sevmeyen namert olar. Seversen ayrılarsan bak bu yaman dert olar. Seversen ayrılasan bak bu yaman dert olar. Sevgilini gınama, gınayırsan sınama. Dolanaram başına gelin olsan anama. Sevgilini gınama, gınayırsan sınama. Dolanaram başına gelin olsan anama. Sevgilini gınama, gınayırsan sınama. Dolanaram başına gelin olsan anama. Sevgilini gınama, gınayırsan sınama. Dolanaram başına gelin olsan anama. Əla. Hoş sən də xoş gəldin. Lay lay deməkdən də əlavə. Bax, hər hansı birində cütlülər var da bir-birini sevənlər. Yenə sevgi. Sevənlər. O xanım gözləyir ki, oğlan ona nə vaxt deyəcək ki, mən səni sevirəm, anama gəlin olasın. Ondan gözəl cümlə var insan üçün. Tək ki, bütün cütlüklər qovuşsun. Zav. Can xuraman. Bu səhər, bu səhər əla başladım. Mən həmişəki kimi pləkanları qoymayacağam. Mən sənə danışmam. Sual vermişsən, imkan ver, cavab verim. Cavab ver. Nəhəsindən pləkanları qalxmışam. O qədər pasifim. Marafona çıxmışdır, yəni. Mən onunla marafona çıxa bilmərəm. O artıq qalxmışdır, mən hələ saya-saya pləkanlar qalxmışam. Amma çox gözəl xanımdır. Bugün solo. Mən onu pləkan qalxanda tanıdım. De. Bəli. Yol yoldaşı olduq biz ona. Yaxşı adam pləkan qalxanda tanınar. Olar. Can qalxanda, yəni insan ucalanda, baxırsan ki, onun ətrafında kimlər qalır? Pirəkəni qalxa-qalxa tanıyar. Ay, sağ ol. Enəndə nə var ki, səni sevməyənlər sevinəcək ki, enirsən. Amma qalxanda sənin yanında kimlər olacaq? Bax, seçilmişlər olardı. İki başlı danışdıq, ha. Yaxşı, indi bu pirəkənin qalxmağı da var. Qalxdın. Qalxdım. Çatdın o pirəkənə. O mərhəliyə. Hə, bir də yoruldun. Dedin, qoy bir, iki, üç pləkən nəyatdır da. Əlbəttə. Allah o iki, üç pləkəni salda aşağı səni təzdənlə ki, bir də qalxasan. Bir rav olsun, hə. Hə, bir də baxırsan ki, o səndən qalxanlar var idi ya. Hə, hə, hə. Sənə belə eləyirlər. Şeytani baxışda eləsinlər. Su gələn arxa bir də gələcək. Dama-dama göl olacaq. Moskva birdən qurulmur ki. Rəv gedir də, xuraman burada olan günlə. Belə məcidin acığına gəlirsə də gəlsin, amma xuraman olub mən. Məcid axırda öldürəcək. Məcid məni öldürəcək, yox, boğacaq canlı efirdə. Mən bugün içəri girəndə çox sayda insanlar gördüm, qonaqlar gördüm. İnsanlar, kişilər gördüm, düzünü de. Kişilər gördüm gələndə bu qədər burada kalbördə. Çox kişi görmüşəm, ona görə də tez mən menyumu deyim ki, qorxdun. Nərgis ham qorxdun. Bugün özəl bir gündür. İndi o günü mən, bugünkü günümüzün məğzini, mövzusunu söyləyəcəm. Amma əlbəttə ki, iftara dəyəmizdir. Tez menyumu deyim ki, çoxlu kişi gələcək. Ona görə də bugün çox rahat, bax, belə lavaşlar satılır marketlərdə, alırsınız imsakda, iftarda və yaxud da uşaqlarınız üçün arasına holland pendiri, pomidor və yaxud da qızarmış yumurta, qaynadılmış yumurta, kalbasa, sosis məhsullarını qoyub, yağda qızardır, süfrəyə bir qəlyan altı kimi həm soyuq, həm isti şəkildə verə bilərsiniz. Və salam. İndi əgər söhbət o lavaşlardan gedirsə, mən də balaca bir ipucu verim də, olar? Bilirəm, xanımların çoxu bunu bilir, eləyir. Məsəl üçün, çox dadlı lahmacun hazırlamaq olur o lavaşlardan. Hə, ay, sağ ol, mən də o gün gördüm. Hə, sosial şəbəkədə, YouTube-da deyəsən, hə, gördüm. Yəni, xəmir eləməyə belə ehtiyac yoxdur. Xırçıl deyirik. Lahmacun almağa da ehtiyac yoxdur, deyil, lavaş. Bir dənə ətini düzəldirsən, vəssalam. Vəssalam yəni. Və hələ bir dənə də ləzzətli səhər yeməyi hazırlamaq olur o lavaşdan. Səhər-səhər lavaşı qoyursam, kərə yağı, lavaş, üstünə azca holland pendiri,
üstüne yumurta elirsen evde kayganak da yumurta glazok ne deyir? Hər bir şey deyir ona. Bizlerde kayganak deyirlər. Onu elirsən üstünə, pişənə yaxın bir dənə də lavaş qoyursan onun üstünə, axırda bir dənə də Holland pendiri, sonra onu belə pizza kimi kəsirsən, uşaqlar bəh-bəhlə yiyir. Nə ki uşaqları, elə özümüz də, özümüzə nə gəlir, biz gəlir özümüz yiyək ki, uşaqları böyüdə bilək də, yemeyib yıxılıb özəyə uşaqları necə böyüdəcək? Tamamilə doğrudur və dünən məndən doğrudan da Xuraman o tortları özü pişirir deyən xanımlar. Çox xahiş edirəm ki, Xuraman Əlizadənin səhifəsini mütləq izləyin. Hələ onu TikTokda canlı yayımlarda da izləyin. Görün o nələr, nə harikalar yaradır orada. Kimdir bu sualları sən? Valideynlər. Hə, elə bildim show biznesi. Yox, yox, valideynlər. Show biznesində gənclərin anaları soruşur məndən tez-tez. Sən Allah, Xuraman doğrudan pişirir onları. Sən Allah deyəndə deyəm. Sifariş qəbul edir, hə, deyirəm, hə. Deyirəm, vallahi özü pişirir. Yəni? Səhər tezən 5 dənə krem eləyib qoymuşam, gəlmişəm bura ki, gedim. Can, can, sifarişlərin bol olsun inşallah. Tək insanların pulu, o qazandığı bərəkət ruzu, bax, şirinlərə, gözəl yerlərə, nə bilim, incə sənət insanlarına, toy büsatlara xərclənsin. Ay, Xurama, çox zəhvət keçsənirsən. Ay, sən mənə deyirsən, biz o deyir ana qarışqa. Səndə, məndə, indi sadəcə çəkimimizin fərqi var. Mən... Sən belə, amma biz yenə də işləyirik, halal olsun zəhməti ilə qazanan, işləyən, hər gün səhər tezdən evindən çıxıb, axşam evinə ruzu gətirən bütün insanlara, bəyli, xanımlı, fərqi yoxdur. Yəni, ruzumuz həmişə bol olsun, Allah bizə can sağlığı versin, işləyək, qazanaq, Allah bizi heç kimə möhtac eləməsin. Amin inşallah. Qoca xanımlar deyirik, yaşlı xanımlar, qoca deyəndə qoca nənələrimiz. Allah məni bu gözümə möhtac eləməsin. Ay, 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 qurban olun Allaha. Allah bizi özündən başqa heç kimə möhtac eləməsin. Nərgiz xanım, sizin də gününüz aydın olsun, xeyirli olsun. Mənim canım, ciyərim bugün tək qalıb. Hə, Riyad, bugün təksən, keyfdəsən. İndi birazdan bura sözün əsl mənasında, onun gözəl musiqilərlə, Xuramanın dediyi kimi, kişilər komandası gələcək. Həmkarlar qrupu gələcək, hamısı bəydən ibarətdir, özü də gitar ifaçılarıdır. Bəli, bəli. Sən də sino gəlirsən. Səhər-səhər gitara səs eşitəcək. Səslənsin, ifa olsun. Çünki bugün məhz elə gənclərimizə də, bugünkü gündə onun davamçıları da var, bilirsiniz. Azərbaycanda o gitara sözü gələn kimi o simlərin, o melodiyaların bizə sevdirən, Rəmiş müəllim gəlir ağlımıza və bugün də balacaların da, böyüklərin də tanıdığı, bildiyi həmin o Rəmiş müəllimin il dönümüdür. Bəli, 3 il, hə, səhv etmirəmsə, 3 ilini səhər-səhər istədik ki, sizə məsələ onun ifa etdiyi o şedevr əsərlərlə qeyd edək, xatırlayaq, anaq. Ona görə də bugün bura elə ustadlar dəvət olunub. Dəvət edək, yoxsa təşəkkürlərimizi bildirək sonra. Tamam. O zaman, bax, burada tək qalmayaq deyə, bugünkü günün özəlliyindən danışaq deyə. İndi Rəhman müəllimi hamımız tanıyırıq onsuz da yəni. Rəhman müəllim Xəbər Ətərin daimi sakinidir. Və onun haqqında da bu yaxınlarda Respublikamızın xalq artisti Tünzalə xanım efirimizdə qonaq olanda danışmışıq, ona öz salamlarımızı da çatdırmışıq. Elə başda Rəhman müəllim olmaqla mən elə verilişimizdə qeyd etdiyi həmin o gitara ifaçılarından ibarət olan Həmkarlar İttifaqı belə adlanır, deyilmi? Həmkarlar İttifaqı, mənəmə, Həmkarlar İttifaqının Həmkarlar qrupunu bura dəvət etmək istəyirəm. Təbii ki, musiqilərlə, olarmı? Xoş gəlmişsiniz, səfalar gətirmişsiniz, səhər-səhər, Rəhman müəllim. Neynədün kişilər yolda? Nəsliyə gəlmədin, harada qaldın, yenə göyüzünü bulud aldı. Nəsliyə gəlmədin, harada qaldın, silahları ilə gəliblər. Gözümü yolda qoyub, bir yuvanın ya nəydi? Gözümü yolda qoyub, bir yuvanın ya. Gözümü yola qoyub, bir yubanan yer edim. Gözümü yola qoyub, bir yubanan yer. Xoş gəlmişsiniz. Ayalı, gitarlarına bak.
Öz silahlarıyla gəliblər. Bu əladır da, bu əladır ki, gitara çox ali bir səviyyədə tərəqqiyə doğru gedir. İnkişafdan bu xəbər verir. Əslində, bugünkü toplaşmamızın səbəbini qoy açıqlayayım da. Bəli. Mən açıqladım, amma ətraflı qoy bütün televiziya tamaşaçılarımız da bilsin ki, Azərbaycanın gitara ifaçılığında, gitara ifaçılığında və gitaranın Azərbaycanda sevilməsində, gitaranın Azərbaycanda bu qədər ona məhəbbət bəslənməsində böyük, çox böyük əməyi, müstəsna bir xidməti olan Rafiq Hüseynovun, bizim Rəmiş adlandırımız, Rəmişin dünən dəfn olunan günüydü. Biz də həmkarlar ittifaqı yox, Zümrüt. İttifaqı yox. Həmkarlar qrupu adında bir qrupumuz var, bir qrup yaratmışıq. Həmkarlar ittifaqı kimi bir şeydir, bak. Yo, ittifaqınızı qurmuşsunuz. Siz öz ittifaqınızı qurmuşsunuz. Elə bir mükəmməl bir qrup yaratmışıq. Həmin qrupun 120-dən artıq, necə deyim, üzvü var. Və zaman zaman, məhz bax bugünkü bu verilişin Rəmişin adına həsr olunub, onun anım gününə həsr eləmişik və çox mükəmməl bugün peşəkar gitara ifaçılarını dəvət eləmişəm. Çox sağ olun, sizə də mən sizin rəhbərliyə təşəkkürümü, sizə təşəkkürümü bildirirəm ki, məni qırmadılar, mənim bu istəyim reallaşdı. Bu məhz Rəhman müəllimin istəyidir. Təbii ki, biz istəklərin hamısını nəzərə alırıq, düşünürük söhbət, əgər musiqidən gedirsə, söhbət keyfiyyətdən gedirsə və bayaq da dediyim kimi, düzdür, bu ittifaq Sovetdən qalıb, doğumsuz da. Yox, yox. Yox, Sovetdən qalan bunların içində bir mənim. Amma siz bugün bir ilkə imza attınız. Hələ bu mövsüm bizim studiyamıza bu qədər kişi gəlməmişdir. Həqiqətən, hə. Amma özdə kişi ağa. Xoş gəldiniz, səfalar gətiriniz. Bugün elə musiqilər dinləyəcək, həm tamaşaçılar, həm siz. Məsələn, orada elə musiqi olacaq ki, operatorlarına indidən tapşı, sən... Mən bugün yoxam. Yox, klip çəkdirə bilərsən də o musiqi altında. Nə danışırsınız? Mən sənə söz deyirəm. Sizi də gördük klipdə. Maşallah, maşallah. Yeri gəlmişkən, son zamanlar bir iş birliyimizə görə mən Tünzalə xanım, Respublikanın xalq artısı. Tünzaliyə yaxınlaşmamış adam bilmir nətər insanda. O qədər sevdim o xanımı. O, özü də çox peşəkardır sahəsində. Və buradan qucaqda olana bir salamlarımızı yetirək. Tural necədir? Tural təzə iş göndərib sənə. Tural təzə iş göndərib? Hə, yəni bugünkü ifamın Tural... Bu gecə saat 1-ə işləmiş tamamlayıb. Nə danışırsınız? Ay, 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 yeganə qonaqdır ki, hər dəfə gələndə gecə hansısa bir layihəni bitirirlər, səhər yeniliklə gəlirlər. İsti, isti. Valla, hələ burada... Sobadan çıxıb. Burada ilk dəfə səslənir, həqiqətən. İnşallah sizə ömür versin. Var olasınız. Xoş gəldiniz. Hər biriniz ayrı-ayrılıqda. Bu sevgidən də danışacaq əslində. Gitaraya olan sevgi. Adını düz deyirəm də, yox, gitara, gitar. Elə gitara. Yoxsa onun el arasında başqa bir adı da var. Yox, elə gitara. Siz öz aranızda da gitara deyirsən, musiqiçilər olur hərdən öz instrumentlərə bir adı qoyurlar. Gitara. Gitara deyəndə bəli də, ilk dəfə Allah qəni-qəni rəhmət eləsin. Yəni ki, birdən küçədə də balaca uşaqdır, misal üçün, olub başıma gəlib, bir dəfə German şair dostum var, ona gəlirik. Birdən uşaqdır, haradasa bir 6 yaşı olar, 7 yaşı bellədir. Rəmiş, məni göstərir, deyil, Rəmiş. Çünki əlində gitara görür. Yəni, gitara deyəndə doğrudan həqiqətən elə Rəmiş yada düşür. Allah sənin günahlarını bağışlasın, sənin yerin cənnət olsun. Sən yəqin ki, cənnətlik olarsan, çünki bu qədər sənə məhəbbət olub insanlar arasında. Baxmayaraq o müəyyən söhbətlər, filanlar, bəşmənlərdə o... Onlar da axı dövrlərdə yarandı. Onlar hamısı qutardı. Mən onlar bəlkə... İştirakçılarımızı təqdim eləsəm olar. Təqdim edəcəm. Mən təşəkkürlərimi bildirim iştirakçılarımızı. Buyurun. İştirakçı deyəndə ki, qonaqlarımızı. Qonaqları, iştirakçı yox, qonaqları. Qonaqlarımı təqdim edəcəm və hər birinin də ifası var. Bugün səhər-səhər bir az fərqli, çox zamandır eşitmədiyiniz, uzun müddətdir qulaq asmadığınız bəlkə də gitara ifalarından ibarət belə qəşəng konsert ləzzətində bir səhər dinləyəcəksiniz və izləyəcəksiniz. Nə xoş bizə. Darıxdım burada biraz. Darıxma, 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 yolum uzaq deyil. Bəli, bugünkü günümüzün məqzi, bugünkü günümüzün anlamı. Biz eşidəcəyik. Eşidəcəyik. Amma
kısa bir təqdimatdan sonra. O, musiqi mədəniyyətimizin əvəz olunmaz əfsanəsidir. Qadağalara baş əyməyən, çərçivələri aşmağı bacaran azad ruhlu əsil sənətkar idi. Rəmiş gitarasını sinəsinə sıxıb ürəyinin melodiyasını dinlətdi hər kəsə. İnsanlar onu çox sevdi. Gitara Rəmiş ağlatdı, Rəmiş də gitaranı. Bugün onunla vidalaşmağımızdan 3 il ötür. Bu münasibətlə onun həmkarları məzar önünə toplaşaraq sənətkarı andılar. Keçmişdə münasibətlərdə biraz sərinlik olmasına baxmayaraq, mənim iç dünyam mənə dedi ki, bu işin öhdəsindən gələ bilərsən. Və gəldim də. Amma məsələn, bu kiçik izdihamı mən bu qədər görmək istəməzdim. Mən bu izdihamı çox böyük görmək istəyərdim. Və anonsları da olub. Dünən canlı efirdən də anonsunu etmişəm ki, Respublikanın bütün gitara ifaçıları toplaşsınlar məzar önünə. Yəni, fövqəladə olaraq bir səbəbi olmayan gitara ifaçılarını buradan qınadım artıq mən. Böyük olaraq qınadım. Anormal baxdım buna ki, bugün burada 50-60 nəfəri yox, 162, 163, 160 adam olmalıydı. Birəmiş tariximizin, bir yaşadığımız bu dövrün, əsrin olmayan sənətkarlarından biriydi. Allah rəhmişə rəhmət eləsin. Mən 6 yaşından onun yanında böyümüşəm. Onun həyatı haqqında çox şeylər var məndə. Kasetlər var, danışıqlar var, çalğılar var, nə bilim, hər şey var. Rəhmişə Allahdan rəhmət diləyirəm. Allah rəhmət eləsin ustadımız, böyük ustadımız Rəmiş müəllimə. Həqiqətən də mən həmişə şəhərlərdə də yazıram, onun rəhmətliyin videolarına baxanda da yazıram. Azərbaycan kitara sənətinin banisi olub Rafiq Hüseynov. Allah ona qəni-qəni rəhmət eləsin. Bizim də borcumuzdur ki, bunun adını əbədiləşdirək. Qeyd eləyək ki, xalq artisti Rafiq Hüseynov 5 aprel 2021-ci ildə Qaradağ rayonu Qurd Qapısı qəbristanlığında torpağa tapşırılıb. Və elə bu mövzunun ardınca da söhbətlərimiz də olacaq. Bəzi deyilən sözlər də var ki, Rəhman müəllim buradakən mən istəyəcəm ki, onlara da bir son qoyaq. Amma bir ifa istəyirəm sizdən. Bir ifa ilə başlayaq. Kimdən başlayaq? Kimdən, ürəyiniz kimdən istəyir başlayaq? Hə, Rəhman müəllim? Nə bilim valla. Rafiq Bərdəli var aramızda. Sonra kimlər var? Mikail Rəcəbov. Bak, qoy bir mən daha onlar gəncdilər. Ətraflı təqdim edeyim də. Rafiq Bərdəli bugün tək Bərdə ətrafında yox, Azərbaycanda kifayət qədər tanınmış bal barmaqlı Rafiq qardaşım. Aa, elə tanınırsınız siz. Bəli, bəli. Rəmişin, Rəmişinə rəhmətli ilə həmişə Rəmiş Ozoniyə gedəndə Rafiqin evində gecəliyib. Yəni, bu qədər yaxın. Gitarasını görəcəksiniz Rəmişdən Rafiqə. Yəni ki, Rəmiş gitarasını Rafiqə. Rafiq gitarasını Rafiqə bağışlayıb. Asif Ağcabədili, mənim qardaşım, kifayət qədər peşəkar bir gitara ifaçısı, kifayət qədər. Amma hərdən özü ilə zarafat taşırıq, deyirəm, sən də mənim kimi bizim vidimizə baxanda, vidinə baxanda deməzsən, bu ifa bunundur, yoxsa yox. Allah bizə tezliklə vid də qismət eləsin, eyb yox. Mikail Rəcəbov. Bilmədim, orada nə məvada dedi? Əladır. Mikail Rəcəbov. Mahnı və rəqs ansamblı ilə bütün dünyanın yarısını gəzmiş bir gitara ifaçısı. Maşallah. Mahnı teatrı ilə. Mahnı teatrı ilə. Müşfiq Lənkəranlı. Kifayət qədər peşəkar bir gitara ifaçısı. Yəni, burada ancaq bəli, hər bölgəmizdən var və zaman-zaman da hələ davam edirik efirlərimizi. Ona görə də görün, kimi məsləhət bilirlərsə, pult otağından kimsə ifa eləsin. Kim istəyirsiniz? Gəlin, bax. Mən bugün qətiyyən ev sahibi deyiləm. Ev sahibi Rəhman müəllimdir. Yəni, alıb hər bir şey elə. Dəstəkdir, gəncləri daha irəli sürür, ona görə də bəlkə elə məndən baxıyam. Olsun, mənim həyat tərzimdir, gənclərə dəstək mənim həyat tərzimdir. Valla, məsələn, bir yaxı yolda gələ-gələ uşaqlara deyirim ki, atsınlar mənə ki, musiqilərini. Qulaq asasa, üzr istəyirəm, yoldaşımla gəlirdik, zədə şəhərə gəlirdik. And olsun, Allaha kövrəldim, bu ifalardan mən kövrəldim, məni kövrətmək də o qədər asan deyil. Əşkiyyət, yaşdaşmışsınız, yaşda adam tez kövrəlir. Yaşı istəyirsə, məndən başlayaq deyirsən.
Uşaqların biri başlasın deyirəm sonra mən. Görürsən, ürəyinizə sağlıq. Nə qədər mükəmməldir İfa. Siz, mən belə anladım ki, hər biriniz öz bölgənizin, öz yaşadığınız yerin bir ulduzusunuz. Şənliklərdə, məclislərdə, tədbirlərdə, düzdürmü? Bəli, bəli. Əsl o məclis adamının siması sizdə var, misal üçün. Lənkəran toyları, Lənkəran məclisləri... Bakıda yaşayır, Bakıda olub, niyə adamı Lənkəranlı deyirsiniz? Hər kəs ünvanı ilə deyir, doğulduğu yerində. Deməli, mən ümumiyyətlə, uşaqlıqda elə bilirdim ki, Xuraman, bir musiqi aləti varsa, o da gitaradır. Bilirsən niyə, Zümrüt, biz uşaq olanda adətən qızlı, oğlanlı, yəni balaca olanda... Niyəsin deyəcəm. Evə nəsə gitar alınardı, nəsə bab elə ifa etiyordu. Gitar elə bir uşaq yoxdur ki, onun gitarası olmasın. Və yaxud da evdə böyük gitaralar olurdu, o yekə belə taxtadan olan gitar. Ona görə bizim yaddaşımızda bu gitara bab elə gözəl qalıb, uşaqlığımızı hatırladı. Ümumiyyətlə, dünyada üç dənə şax alət vardı, piyanonadır, gitaradır. Bir də skripka, səhv eləmirəmsə, dünyanın şah aləti. Yəni, instrumentlərin, onlar ən belə şahıdır. Bəli, doğrudan elə, amma gitaradakı maşallah, bəli. Mən uşaqlıqda hər yay tətilində, mən bunu birinci dəfə də qeyd eləmişim, hər yay tətilində gedirdik Füzuliyə. Anam Füzulidəndir mənim, atam Bakılıdır. Soruşsanız, haralısan? Deyirəm axı biz... Sən atadan sayılırıq da indi. Deyirəm axı biz tərəflər oxşuyursan sən. Mən Bakıda doğulub böyümüşəm, yəni Sovetskidə doğulub böyümüşəm. Amma biz hər yay tətilində anamın qohumlarını görmək üçün həmişə ora gedərdik. Və heç vaxt unutmuram ki, mən günümü, səhərimi Ramiz müəllimgildə keçirdirdim. Füzulidə hora dizdə Allah qəni qəni ona rəhmət eləsin. Allah rəhmət eləsin. Ən yaxın doğma qohumlarımızdan biri idi Ramiz müəllim. İndi onu tanıyanlar da var, çünki çox vaxt soruşurlar məndən. Onun evində biz gitaranın səsini eşitmişik. Çünki o da o bölgənin, o da o zonanın ən məşhur gitar ifaçısıydı. Allah müəllimə, Ramiz müəllim, Allah müəllim. O Ramiz müəllim deyirsən. Bizim, mən ansambl, mədəniyyət evində ansamblın rəhbəri idi. Mən o ansamblın solisti olmuşam Ramiz. Allah müəllim də mənim müəllimim olub. Bəli, bəli, səhvət onlardan gedir. Yəni, o canda, qanda, damarda o musiqi axır. Hər bir Azərbaycanlı da reklamdan sonra qayıdırıq. Nə qədər alqışlasaq azdır sizə. Valla, görürsən. Səmin bəy, bu mükəmməl. Zümrüt, bax. Hamını kövrətdiniz. Mənim əziz balam. Siz də kövrəldiniz. Hamımızı kövrətdi. Hamı kövrəldi. Allah rəhmət eləsin. Sən... Həm o rəhmətliklərə görə mən kövrəldim, həm ifasına görə. Bilirsiniz, zaman davam edir və təkrarlanır. Bir uşaqlara deyirəm ki, bir verilişdə idi, peşə bir 18-20 il bundan qabaq. Avtandil də o rəhmətliyə, Allah qəni-qəni rəhmət edir, o da verilişdə idi. Bir başlar təl ifa elədim. Zülüm-zülüm mənim kimi necə ağladı o. O məndə evdə arxivimdə durur, arxivimdə saxlayır. Yəni, indi baxıram. Sevindiyimdən kövrəlirəm, sevindiyimdən kövrəlirəm ki, nə gözəl inkişaf edir sənətimiz, gitara sənətimiz. Və buradan yeri gəlmişkən, qrupumuzun axsaqqalları olan Rasim Əhmədova, mütləq şəkildə bunları Rəmiş ilə uzun yol yoldaşlığı olub onunla, Rasim Əhmədova, tərtərdən bizim Ələskər qardaşımıza, buradan Rasim Göygöz Rasim deyirik, bəli, deyəcəm yavaş-yavaş, Zöhrəb yaddan çıxar heç. Rasim Göygöz deyərdik, Nisə Qasımovanın. Bəli, bəli, Nisə Qasımovanın ansambılına çıxış edib. Bugün başqa işlərlə məşğuldur. Hamısına qucaq dolusu buradan Əhəd qardaşımda salamları göndərir ki, qoy, ay Rasim, Əhmədov, yaşayın, sağlam olun bundan sonra. Baxın, fərəhlənin. Allah sizə ömür versin hər birinizə. Hər birinizə Allah ömür versin. Nərgiz xanımın atası da gitarı ifaçısıymış. Yaxşı, nə gözəl. Bəli. Arzu Gəncədən. Göygöldən Arzu. Nə gözəl, nə gözəl, nə yaxşı. Hal-hazırda Rusiyada yaşır. Çox sağ olun. Can, kövrəm. Ümumiyyətlə, musiqi başqa bir şeydir, ifa. Bir də instrument ifası başqa bir şeydir. O instrument ifası ki, adamı kövrəldir. Deməli ki, onu o sənətkar dilə gətirə bilib. O aləti yəni dindirə bilib, danışdırdıra bilib ki, o mənim ruhuma toxunur. Bilirsiniz... Uşaq vaxtına Rəmşin bütün ifaları, yəni evdə açıq, ancaq ona qulaq asırdıq, başqa heç nə. Əzizim Zümrüt, Sədi Şiraziyə deyiblər ki, musiqi nədir?
Sədi cavab verib ki, sən əvvəl mənə dinləyicini göstər, onda deyim sənə musiqi nədir. Hə. Nə gözəl sözdür. Yəni dinləyicinin də bir ürəyi olmalıdır. Bəli. Qəlbi olmalıdır. Siz hamınız başqa peşə sahiblərsiniz amma, hə? Yəni var başqa peşə ilə məşğul olursunuz? Sırf musiqiçisiniz? Musiqiçi məktəbdə də müəllimdirlər əksəriyyəti. Ay, nə gözəl, nə gözəl. Məktəblərinizdən də indi baxanlar var yəqin ki sizə. Tələbələrinizə, şagirdlərinizə, hamıya salamlarımızı çatdırırıq və çatdırmaqda da davam edəcəyik. Rəhman müəllim. Bəli. Deyirik, bəlkə sizin ifanı bir ifa edək, aradan çıxardaq ki, aha. Məbah, sonra sizi danışdırtmayaq. Çox böyük məmnuniyyətdə, amma bunların ifasını eşitdiksən... Siz susa bilərsiniz, heç. İnanırsınız ki, özümün ifa eləməyə həvəsim qalmır ki, bu gözəlliyi görəndə. Amma mütləq lazımdır. Qoymayın iki kəlmə söz kəsin burada. Onda Rəhman müəllimin ifasından sonra mən onunla çox ciddi-ciddi söhbət edəcəm yəni. Yaxşı. Hə. Götürüm gitaramı. Götürüm. Aslında başta da... Ona aydınlıq gətirməliyik. Dedikodulara son qoymalıyıq. Yaxşı başlamış. Axırı inşallah yaxşı bitsin. Bugün burada musiqi danışır. İnanın reklam arasında belə biz tez bir-birimizə kim harda yaşayıb, kim hansı musiqi alətini eşidib, kim orada... Hər şey hissləri yaşatdınız bizə. Hər şey yaşatdınız ve bizə. Niyə yaşatdınız bunu bizə? Qoy elə ilk öncə efir mənim ifam qutaran kimi reklam oldu deyə. Niyaməddin Aqsaqqalımıza, böyüyümüzə buradan salamları yetirirəm ki, Niyaməddin müəllimdə mən halallığın almışam, bir də bir demişəm ki, sənin bir mahnını ifa edəcəm. Ona görə də, bax, biraz düzdür, biraz Tural yenilik qatıb ora. Tural ora çox yenilik qatıb. Tural əməli başlı mahnıya müasirlik verib. Tural incə mənlə danışdı reklam arası, mənə bir irad bildirdi. Hə. Uşaqlar susmasın, hər biri öz ürək sözlərini desinlər. Deməlidirlər də, hə. Yox bəs, deməlidirlər, deyəcəklər. Amma mənim bir sualımdan sonra Tural. Özün də hazırlaş, efirə gəlməyə zəhmət olmasa yəni. Deyirdilər ki, məsəl üçün, mən çox adamdan eşitdim. Bugün biz Rəmiş müəllimi yad edirik, onun ifalarından danışırıq, onun dostluğundan danışırıq, onun sənətindən danışırıq. Amma Rəhman müəllim axı Rəmiş bəylə heç cürə yola getmirdi. Gəlin bugünkü gündə... Bu mövzunu... Yox, sadəcə o nöqtəni qoyaq ki, kimi sadəcə olur. Birdən. Sənətkarlar arasında həmişə bu tarixən belə olur. Belə bir müəyyən qısqançlıqlar, müəyyən narazılıqlar, inci, umuküsülər olub. O da kimlərsə o söhbətin arasına girib. Mən ömür boyu, ya özümdən bir yaş böyüyə hörmət eləməyə mən bacaranam. Mən həmişə hörmətinə yanaşmışam. Olub, ötüb keçən. İndi bugün o haqq dünyasındadır, biz nahaq dünyasındayıq. Yəni növbəti bugün Rəmiş müəllimin ünvanı növbəti bizləri gözləyir. Ona görə belə umuküsülər qutarmalıdır, yəni, qutarıb da... Yəni ilhamlanmışsınız da sizdə. Yəni Rəmiş müəllimin sənətindən... Mikrofonla danışın, xahiş edirəm. Hamınız danışın. Bax, mikrofonlar da qarşınızdadır. Buyur. Biz sizin də səsinizi eşidək. Sizin söhbətə qarışmama görə üzr istəyirəm. Yaxın. Qarışın. Bugün siz söhbətə yəni, qarışın. Mən şahidiyəm ki, Rəhman... Biz hamımız Rəmiş, Rəhman, mən... Stukalarla gecəli, gündüzlü bir yerdə çox olmuşuq. Olmuşuq. Sonra illərdə bir balaza nəsə narahatçılıq kimi oldu da, heç birisində günah görmürəm. Olur, həyatda hər şey olur. Olur, olur. Yəni, Rəmiş... Mən də həmkarların dostluğuna qəbul edə bilməyən ətraf mühitimiz var. Bəli, ətraf mühitdən müşahidə edənlər olur bu işlərə ki, qoy birlik olmasın, nəsə olmasın. Hər şey əladır, Allah. Bəli, bəli, gözəldir. Mən Rəhmanam, mən bir daha minnətdaram ki, o... Bu işin təşkilatçılığında qəbirin üstünə getməkdə, biz onsuz da gedirik yarabır hamımız. Amma bu böyük şəkildə eləmək o kişinin səbəbidir. Sadə, çox sağ ol Rafiq. Sadəcə Rəmişin rəhmətliyin belə işlərdə nə həvəsi var idi, nə vaxtı var idi. Onun sadəcə eləmədiyini bugün mən öhdəmə götürmüşəm, o missiyanı yerinə yetirirəm. Bu da yenə Rəmiş adına... Həmkarları bir araya yığmaq. Bəli, bir araya yığmaq. Yəni, bu da Rəmişin adına, ruhuna gedir ki, yəni ki, onun ruhu üçündür ki, gitara sənəti qoy belə inkişaf eləsin. Vəssalam. Yəni, umuküsü söhbəti yoxdur. Tələbələr yetişdirən müəllimlər istəyirəm danışsın. Bugün doğrudan da bizim balacalarımızın, gənclərimizin və yaxud da qeyd etdik ki, hamının evində, hətta qız uşaqlarının belə evində həmişə bir rəngli mənim olub yəni. Hə. Rəngli gitaram var idi uşaq olanda. Simlərini qırırdı. Simləri... və o gitaranı çox mən kamança kimi də çalmışam.
Yəni musiqi alətidir və hər evdə mütləqdir ki, göz açanda hər bir övlada bir musiqi aləti təqdim edirlər. Məsələn, bizdə piano olub. Mən babam da ifa eləyirdi, bibilərim ifa eləyirdi. Bizim nəsildə qarmon ifaçısı da var, piano ifaçısı da var, müğənnisi də var, bəstəkarı da var. Bax, ona görə musiqi duyumlu ailələr həmişə istəyirlər. Pedagoglardan biri də bax Asım müəllimdir. Asım müəllim qoy həmin bizim Ağcabəddən gəlmiş. Mən də bəl, buyurun, buyurun Asım müəllim. Tamaşaçılarım, salamlayıram, ekran qarşısında əyləşin. Həmişə xoşunuzə gələk. Bütün həmkar yoldaşlarımı da buradan salamlayıram, qrupumuzu. Bəli, bizim də ailədə. Elə musiqiçilər ailəsidir. Oğlum da yəni bu sənətlə məşğuldur. Həm aranjmançıdır. Aa, nə gözəl. Başqa kanallarda, yarışmada iştirak ediblər. Qaldın da ki, tələbəm... Atan səndən şanslı oldu, bax. Tələbələrimdən mən adını çəkə bilərəm. Elçin, Hindar qəsəbəsindən, Əfətli kəndindən, Ağdamın Əfətli kəndindən, Tural balamız, Səmət Vurğun, Hacı Bədəlli kəndindən, Elnur. Tələbələrim çoxdur. Hamısına da uğurlar arzulayıram. Bütün həmkarlarımızın, hamısına, cavanlarımıza uğurlar arzulayıram. Həmişə də şükür eləyirəm ki, arxamızcan, bizim arxamızcan, yəni belə cavanlarımız. Mən bayaq sevindiyimlə köyrəldim. Temur qardaşımızın ifası. Qürur duyur adam. Ürəyimdə də şükür elədim ki, şükür arxamıza belə ifacılar gəlir. Allah hamısının yolunu açıq eləsin. Hamısına da uğurlar arzulayıram. Allah rəhmiş ustadımıza da rəhmət eləsin. Mən bir kəlmə də qeyd eləməliyəm. O mənim boynumun borcudur. Ustad Zöhrab müəllimə. Bəli. Nurani. Rasim müəllimə. Hacı Rasim müəllimə, mən buradan onlara salamı yetirirəm. Allah onlara mən onlardan da çox bəhrələmişəm. Sizi yetişdiriblər. Ustadımızdan da çox bəhrələmişəm. Yəni mən gənc vaxtları bax bu rəmiş başda olmaqla Allah rəhmət eləsin. Bu 4 ifaçıdan rəhməti vilayət yadımdan çıxdı. Vilayət müəllimindən. Bunlardan mən çox bəhrələmişəm. İndi də cavanlara qulaq asım, mən çox bəhrələnirəm cavanlara. Qürurlanırsınız. Vallahi, həm də qürurlanıram. Hamısına qulaq asıram. Mən də kiçiyiniz olmaqla üzr istəyirəm. Sizin yanınızda söz deyirəm. Amma bunu deməliyəm. Tamaşaçılarımızı birinci salamlayıram, sizə təşəkkür edirəm. Bir şey deyim, yəni bizdə musiqi aləmində biraz yəni bir-birini istəməmək çoxdur. Axır vaxtlar daha çoxdur. Yəni ona sözümü gətirmək istəyirəm ki, Rəhman müəllim sağ olsun. Baxın, indiyənə qədər belə iş heç kim eləməmiş. Allah Rafiq müəllimin canını, Asim müəllimin, Mikailin, Şükür qardaşımızın hamısının canını sağ eləsin. Hamımız biz dostuq, belə götürsək. Amma Rəhman müəllim bu axsaqqallığı, bu təşəbbüsü irəli sürdü. Yəni, oradan durub hansısa birin alnından öpmək, başından öpmək, məsəl üçün öz sənət həmkarlarından deyil. Kimdən gəlməsi eləmək? Buna böyük ürək lazımdır, sizə deyin. Özünüz də bilirsiniz, buna çox böyük ürək lazımdır. Dağ boyda, dağlarda. Rəhman müəllim, sağ olun, Rafi müəllim, sağ olun, Asif müəllim, iki ailəmiz. Başla siz Rəhman müəllim. Çox sağ olun ki, bu təşəbbüsü irəli sürmüsünüz. Kitara birliyi yaranıb, qurumusuz. Allah xeyirli uğurlu eləsin. Ay, nə gözəldir. Xoşum gəldi. Kitara birliyi. Amma Zümrüt, mən yenə içimdən gələn o sözü mütləq şəkildə deməliyəm. Deməsəm, onda rəhman olmaram. Sual oluna bilər tamaşaçı, Elman Namazoğlu niyə yoxdur orada? Elman Namazoğlu bugün Azərbaycanımızın çox virtuoz bir gitara ifaçısıdır. Salyandan mən ixtiyar qardaşımı buradan salamlayıram. Çox böyük gitara ifaçısıdır. Yəni, Elman Namazoğlunu mən çox yaxınıq özləyəm. Bəlkə də iki həmkar arasında o qədər mehribançılıq olmaz ki, biz o qədər. Sadəcə təklif olundu o qrup üçün də. Hamısını zamanım yetmədi, nən kifayətləndim də. Deyir ki, başqa işlərlə məşğuldur, yaradcılığımla məşğulam. Yəni ki, qoşulmadı, eyb yox, normaldır. Amma buradan yenə deyirəm, Elman sevərlər bilsin ki, yəni unudulmaz, unutmaq olmaz. Ona görə mən bunu mütləq şəkildə deməliyim. Bax, əslində sizin hamınızın bugün burada da olmağı, bir araya gəlməyi, bu özü də bizim gənclərimizə bir mesajdır. Gənclərimiz də həvəslənəcəklər. Bəli, nə zamansa siz də gitaranı elə ifa edəcəksiniz ki, siz də efirlərə dəvət alacaqsınız. Siz də insanların qarşısına çıxacaqsınız. Yəni, bu addım, bu təşəbbüs özü də onlar üçün bir stimuldur. Hər dəfə də bunu qeyd edirəm və yenə də qeyd edəcəm ki, hətta filarmoniyanın həyətində, bilməm, axşamlar görmüşsünüz, mən deyəmdən sonra tamaşaçıları artıb. Orada toplaşır gənclər, piyanoda ifa edirlər.
Hər dəfə eyni qonaqları efirə dəvət etməkdənsə, biz bir dəfə fərqlilik etdik. Fərqlilik bu çox oradakı büyük. Gəncləri çağırdıq bura. Çox büyük fərqlilik. Nərgiz xanım, elə həvəslə, sən demə onların necə ifaları var imiş, studiyada gediblər, eləyiblər, hamısı qalıb bir kənarda. Niyə onları işıqlandırmayasan? Bəli, bəli. Niyə onlara bir şans verməyəsən? Bəlkə də gələcəkdə bir ulduzun yaradılışı idi o. Bu ona bir təkan idi, bu ona bir stimul idi. Ona görə də elə sizin timsalınızda da bugün elə sizin öz bölgələrinizdən də Azərbaycanın o qədər hətta ucqar rayonları var ki, orada elə istedadlar yatır ki, sadəcə olaraq onlara biraz o təkanı vermək lazımdır. Həvəsi vermək lazımdır. Siz də bugün bu işin altına böyük bir imza attınız. Siz özünüz tək maraqsız olardınız, Rəhman müəllim. Əlbəttə ki, bu, əlbəttə ki. Əlbəttə ki. Çox sağ ol verdiyin qiymətə görə. Sağ ol, minnətdaram. Mən çox istəyirəm Rəhman müəllimə. Çox sağ ol, Allah səni. Qohumbazlıq olmasın, biraz da o tərəfdən qohum əlaqələrdə olduğu üçün. Ay, biz çoxdan bilirik qohum olduğumuzu. Mən Bakılı qızıyam, Bakılı qızı. Belə deyirəm, Füzuli tərəf, qohumlar küsür məndən. Qızı kəsərəm, mən dəyər verirəm Azərbaycanımızın hər yerinə, bəli, hər bölgəsinə. Azərbaycan istedadlar ölkəsidir. Ona görə də ömür boyu diqqətlər həmişə üzərimizdə olub. İstər musiqi alətlərimizə görə, istər muğamımıza görə, istər gənclərimizə görə, dövlətimizə görə, varımıza görə, mətbəximizə görə, yəni zənginliyimizə görə. Ona görə dünyanın harasında oluruqsa olaq biz fərqliyik. Azərbaycanlı olaraq fərqliyik. Məktəb direktoru, məsəl üçün, baxın, məktəb direktoru timsalında əyləşən bir qonağımız var. Onu kim dedi? Mikail müəllim. Məsəl üçün, təbii ki, məsəl üçün. Amma gitar ifaçısı kimi bugün çox mükəmməl. Həvəslidir, mükəmməldir. Görün, onun özündən bəhrələnən nə qədər bəli, bəli, adamlar bəli, var. Bəli, bəli. Sizin də fikirlərinizi alaq. Mən hamını eşitdim ki, sonra vicdan əzabından yata bilmirəm. Hə. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Vaxtlar biraz mənim səsim işləmir, ona görə üzürlü sağ. Napər, biraz yaxınlanır. Çox da gözəl işləyir səsiniz. Oruç, Allah qəbul eləsin. Allah qəbul eləsin. Allah qəbul eləsin niyyətinizi. Yaxın tut mikrofonu. Yəni, bəhrələnmək bizim ilk öncə olub rəhmətli Rəmişdən. Yəni, gitara ələ alan birinci Ağsaqqal Rəhmişdir, onu hamı, heç kim danmır. O da bir ruzigar var idi. Danılmaz, danılmaz. Gitara ruzigar. Sonra biraz başqa bir gitarla çıxdılar. Rəhmətli vilayət sənətkar, böyük sənətkar idi. Göygöz Rasim deyirlər, Nisa xanımın ansambla çaldı, mənim müəllimim olub. Çox böyük sənətkar idi o. Çox böyük. Onun ansambl çalğısı, deyim ki, bəlkə də indi bu dəqiqə yoxdur. Sonra da ki, belə elmandır, bir yeri böyümüşük. Mənim bir dostum da var, Ələkbər. Yəni, onu qeyd eləmək lazımdır. Ələkbər çox gözəl gitarı çalandı, çox, necə deyim, hər tərəfli. Onun arxiv. Bəli, bəli. Doğrudan da ki, onu qeyd eləmək lazımdır, mənə borcum idi. Çoxdur, maşallah. İnşallah qismət olar bir gündə dəvət alar Ələkbər də, əgər məsləhət görsə. İnşallah, əlbəttə ki. Çox maraqlı musiqisidir. Tural mənə birdən də söz dedi ki, ümumi gitara ifaçılar üçün mən bir əsər işləyəcəm. Bax, kollektiv. Aylə, onu soruşacaqdım ki, ümumi nə gözəl olarsın, hamımızın bir dueti. Tural, bu böyük məsuliyyətdir, alırsan içinlərinə. Bax, gələnin bu vaxtına qədər də yazacam, nə oldu? Nə oldu? Yaraşıqlı oğlan, istedadlı oğlan. Sizin səsinizi də eşidək, Mikail bəy, ifanızı da eşidək, Müşfiq. Mikail müəllim orada oturub. Valla, çox şey danışmaq olar, amma reqlamentə uyğun olaraq qısa bir şey demək olar. Əvvəl qrup haqqında onu deyim ki, biz Azərbaycanda var olan bütün gitara ifaçıları Rəmişdən bəhrələnib. Təbii. Kötü qayə odur. Yəni, qrupun yaranmasında o mərkəz ocaq da odur. Amma başda Rəhman müəllim bizə ağsaqallıq eləyir, sağ olsun. Bu işləri həyata keçirdir. Qrupu bir arada saxlayır. Biz ona sonsuz təşəkkürlər eləyirik.
Yəni bura çıxan gitara ifaçıları ilə Azərbaycan gitara ifaçıları, o mükəmməl ifaçılar məhduddaşmır. Elə daha çoxları var. Bu növbəti verilişlərdə görsənəcəklər, hər öz istedadını göstərəcək. Bizə də düşəndən sizə çalışıb əlimizdən gələni eləyəcək. Daha da çoxalacaq. Daha da böyüyəcək inşallah. Biz bu qrupu yaradanda biz tanış olmuşuq əksəriyyət. Nə qədər istedadlar varmış bilmirik, heç kim də bilmirdi. Bu qrupda gördük ki, ilahi bölgələrdə nələr var, nə gözəllər, istedadlar var. Allahım. Ona görə imkan yaratmaq lazımdır, Rəhman müəllim. Mən şərait yaratmaq lazımdır, Rəhman müəllim. Əlimdən gələni vallahi bil ayrıca çıx, halal xoş. Əlimdən gələni eləyirəm vallahi. Əlinizdən gələni edin. Sizin də əlinizdən ancaq bu ifalar gəlirsə, onları edin ki, gənclərimiz də oradan da həvəslənsinlər. Həvəslənsinlər, bəlkə də gələcəyin demirik, eyni dəstxətlə getsin hər kəs. Çünki gündən günə müasirləşirik, dəyişilirik. Sintezlər var ki, bu dəqiqə muğam, gitara, saz, hər bir şeyin sintezini yaradırlar, dünyaya səs salırıq. Bəli. Ona görə də hər şey olduğu kimi etməkdənsə gənclərə yol açmaq lazımdır ki, bu fərqli-fərqli istedadlarını gitara, instrumental instrumenti ilə həyata keçirsinlər. Heç kimin qarşısını almayın, kəsməyin və heç bir şeyi də pisləməyin. Elə onlara hər hansı bir iradınızı bildirə-bildirə daha da mükəmməlliyə doğru aparacaqsınız. Mən vaxt itirmədən sizin ifanızı eşitmək istəyirəm ki, hər kəsin ifasına yerimiz çatsın. Gördünüzmü sintezləri? Nasıl? Bu bir başqa macəra. Aha, sintezləri gördüm. Mahnı seçimləri çox gözəldir. Çox, çox. Fəridə, May Fəridə. Gözəl qızsan. Şuşam qrupunun bütün üzvlərini salamlayıram burada. Təranə xanımı salamlayıram buradan. Və mənə dəvətnamə gətiriblər. Onu mən dedim ki, efirdən verin. Mən onu mütləq qeyd edim. Deməli, Cahangir Cahangirov adına xorun konsertinə dəvət olunuruq. Bir daha təşəkkür edirəm mən elə xorun əbədi rəhbəri Təranə xanıma, Təranə Yusifovaya. Deməli, harada olacaq? İçəri şəhər Şirvanşahlar Saray kompleksi. Ay, nə gözəl. Ay, nə danışırsınız? Mən artıq bilirəm ora kimlə gələcəm. Bilirəm kimlə, mənimdir də hamılar. Canım, siz işinizlə məşğul olun, dəyərli redaktor. Doğrudan da musiqi sevən, musiqiyə dəyər verən qızımın sinif rəhbərini aparacağım. Dəli. Hər həftə tamaşalardadır. Hər həftə. Salistlər də orada olacaq. Sürpriz qonaqlar da var. Siz də olacaq. Sən Nərgiz xanım. Siz də olacaq. Bəli. Bütün ifalarınız akapelladır. Ay, nə gözəl. Sadəcə ifalarınla bir çox müğənnilərimiz onu rəhk atacaq. İnşallah, inşallah. İnşallah, inşallah. Baxın, sonra deyirlər ki, gənclər ancaq sosial şəbəkələrdədirlər. Yəni, xorda nə qədər uşaq var? Şam qrupunun nə qədər ümumiyyətli ifaçısı var? 35. 35 gənc artıq bir çoxu da studiyada mahnılar yazdırır. Bəli, bəli, bəli. Hətta mənimlə duet oxumaq istəyirlər. Doğru, təklif var. Olsun, niyə də yox. Gözəl səsim var. Ay, təşəkkür edirəm mən hər birinə. Təşəkkür edirəm. Bugün elə ilhamlandırdınız ki bizi. Çox sağ olun. Rəhman müəllim, var olasınız. Təşəkkür edirəm hər birinizə. Bilmirəm, uşaqlıqda nə cür arzularınız olub? Nə cür xəyallarınız olub? Uşaqlıqdan istəmişsiniz gitar ifaçısı olmaq? Rəhman müəllim kim olmaq istəmişdi uşaqlıqda? Kim olmaq istəmişdiniz? Bilindimi, mən unutdum. Mən orta məktəbdə o qədər əlaçı olmuşam ki, o vaxtı 7-ci sinifdə oxuyandım bilirəm. Bakıda keçirilmiş rayondaydıq da, Bakıda keçirilmiş riyaziyyat üzrə olimpiyadanın çempiyonu olmuşam. Təsəvvür riyaziyyatım. Yəni, mənim fikirlərim tam başqa idi. İndi ona görə həmişə deyirəm, Allahıma borçluyam ki, mən məktəbsiz, müəllimsiz evdə bir taxta gitara tapdım, ondan gitara sənətini öyrəndim. Ona görə mən Rəbbimə, məni yaradanıma borçluyam ona görə. Müəllimsiz, filansız dəşməz. Və yeri gəlmişkən o konsert məsələsində çox uzaqlaşmayaq. Tural bir şey hazır olmayanda anons etməz. Artıq anons edə bilərim ki, may ayında tam fərqli
o formatda, siz deyən formatda kofesi ilə filan ilə Tural bizim bir, mənim şəxsən mənim yox, etnoklas orkestrinin. Bugün Azərbaycanda kifayət qədər tanınmış Tural'ın etnoklas. Bəli, bəli. Orkestri bir konsert alır. Mən elə baxıram, güya ki xəbərim yoxdur. Ötən il idi, daha rəhman mənim. Ötən il... Həm böyük şahidi sənsən onun. İlahi, yəni bu qədər mi insan zövq alar bir konsertdən? Bilmədim nə yaşandı orada. Hər bir mahnıda bir hadisə, hekayə yaşayırdım. Bir musiqidən digərinə keçirdi. Həm gözü yormurdu, gözü oxşuyurdu. Həm də musiqilərlə ürək oxşuyurdu. İnşallah ki, Tural dünyaca məşhur, Azərbaycanı bütün dünyada təmsil edən o ifaçılardan olacaq. Yəni, o yolda gedir. Rəhman müəllim isə bugünkü gündə bəlkə də yeganə gitara ifaçısıdır ki, qara dərli pərəstişkarları var. Yəni. Yaxşı. Hə. Sağ ol. Qara dərli insanlar onu çox sevir. Adam adamı bu qədər çox istəyər Zümrü. Əl çəkmirsən Rəhman müəllimə. Yox da təvazökar adamdır ona görə. Ona görə deyirəm ki, yəni bilsinlər. Dünyanın hər yerində gitaranın səsi də məşhurdur, musiqisi də məşhurdur və inanın ki, Azərbaycanın sənətkarlarının məşhurdur. Çox uzatmayaq, zamanı çox almayaq. Hələ ifa elədmədiyimiz dostlar. Turalın bir uğrunda deyim. Bir ildən artıqdır ki, Guinness-in rekordlar kitabı üçün bir əsər hazırlayıb. 123 dənə orkestrin üzvündən ibarət, dünyada hələ o qədər olmamışdır. Və onu biraz oradan-buradan xərc çəkib, göndərib dinlənmək üçün. Oradan dinlənmədən müsbət cavab gəlib ki, bəyənildi. İndi, bəli, bəyənildi, amma bir məsələ var. İndi çox böyük bir məbləğ deyilib Turalı, o yəni ki, mümkün deyil ki, orkestr orada ifa etməsi üçün o 123 adam. Dünyada o alət qalmıyor ki, Turalı onu qatmaq üçün. Çox böyük məbləğdir. Yəni ki, bu da bir ifa deyil ki, ən azından bəyənilib. Nə danışırsınız? Maşallah. Yəni, Tural belə işlərlə məşğuldur. Maşallah. Çox böyük summadır. Kim oxşadı görəsən? Kim oxşadı görəsən? Biz ifalarımıza davam edək mi? Bəli. Edək. Rafiq Vərdəli ilə edək, dedilər. Rafiq müəllim. Oyanın, Rafiq müəllim. Yox, əslində elə bayaqdan gülür, üzündə gülüş, gözləyir növbəsini. Eşq olsun bütün Vərdəlilərə. Rəmiş repertuarı var kimdəsə? Tut ağacım oyunca, tut yemedim doyunca, tut ağacı boyunca, tut yemedim doyunca. Yarı helvette gördüm, ay yaray can, danışmadım doyunca, vay vay vay. Danışmadım doyunca. Mənim balam kimə neylər? Quzu balam kimə neylər? Mənim balam kimə neylər? Quzu balam kimə neylər? Ha? Bugün ancaq nostalji yaşayırıq. Ürəyinə sağlıq. Bugün nostalji yaşayırıq. Həftənin son iş günü bizim üçün. Amma sabah bilirsiniz ki, iş günü sayılır bayrama görə, bayram münasibəti ilə. Hamıya gözəl bir həftə arzu edirəm. İnşallah. Xoş bir həftə sonu arzu edirəm. Allah Taala orucumuzu qəbul etsin, niyyətimizi qəbul etsin. Allah hər kəsin ürəyinə görə versin. Və hansı istəyiniz varsa, hansı sevginiz varsa, istər instrument alətləri olsun, istər oxumaq olsun, musiqi olsun, nə bilmə, rəsmə olsun, səyahətə olsun. Bu istəyi ürəyinizdə qoymayın. İllər keçəndən sonra adam peşman olur, deyir, kaş o vaxtım qayıdardı, mən bir dənə bu sevdiyim bu işi də görərdim. Və ən gözəl şey həyatda onu bilirəm ki, sevdiyin işlə məşğul olmaqdır. Sevdiyin işin bəhrəsini görməkdir və sevdiyin işin qazancı ilə yaşamaqdır. Hər bir işi zamanında görmək.
kuramın da zamanında hazırladı. Hazırladım. Əsas imsaka yaraşan. Hə, bəli, yaraşan. İftarda da i̇ftarda rahat da. Şəkildə yiyə bilərsiniz, nuş olsun. Amma kuramın pişirdi yoxdur. Uşaqlar iftara götürür. Bir qazan, bir tava, bir dənə qaldı. Onu da sizin üçün göstərdik. Deli gözümü yumaç o da olmayacaq. Yumaç gözümü o da olmayacaq. Onun da sahibi var. Canım Ayxuraman. Allah kömək olsun hər kəsin. Sizə mən çox təşəkkür edirəm. Bugün bir daha biz Rəmiş müəllimi, Rafiq müəllimi yad etdik. Bəli. Onu andıq. Allahdan rəhmət diləyirik. Nələr yaşandısa yaşandı. Nələr oldusa oldu. Yeri cənnət olsun. Amin məkanı inşallah. Cənnət olsun. Onu sevənlərin sayı da çoxdur. İnanın ki, bir çoxu dilə gətirməsə də, ürəklərində sevirlər. Ürəklərində dinləyirlər. Dəyər verirlər. Sadəcə olaraq, niyə görə indiki dövrdə nəyisə bəyənirsən, amma onu o qədər can çəkişirsən ki, deməyə. Bəyənirəm də, yaxşıdır da. Yəni, bunu deyin bir kəlmə. Biraz Teymur yaxşı bir söz dedi, Teymur balam ki, deyir, onu deməyə iç lazımdır, ürək lazımdır deməyə. Və verilişin son olduğundan mən Respublikanın ən güləriz aparıcısı kimi sənə təşəkkür edirəm. Ən güləriz aparıcısı. Daxildən kövrək. Və 2 saatdan artıq, 2 saatdan artıq mən sizin bütün telekanalın rəhbərliyinə təşəkkürümü bildirim ki, 2 saatdan artıq bir zamanı bizə həsr, təmənnasız olaraq etdiyiniz bu dəvətə, xidmətə musiqiyə görə. Həsr etdik, musiqiyə həsr etdik. İfalara həsr etdik da, və peşəkarlara həsr bəli, etdik. Bəli, və sonda Gülübacıya da buradan can, ona deyirəm ki, Allah sənə səbir versin, Allah Rəmişə rəhmət eləsin. Qoy onu da amin. Unutmayaq. Əsas odur ki, o gitaranın ifası kim tərəfindən olursa olsun, hardan səslənirsə səslənsin, ilk ağlımıza gələn insandır bəli, Rəmiş müəllim. Bəli. Yaxşı ki, qoyub getdiyi, bax, belə bir sənət var, belə bir davamçılar var, ondan ilhamlananlar var. Təşəkkür edirik buna görə elə Gülü bacıya da ki, onun da dəstəyi böyük idi. Allah sizi var eləsin, Rəhman müəllim, sizin dəstəyinizə söz ola bilməz. Uğurlar arzu edirəm hər birinizə. Təşəkkür edirəm ki, gəldiniz. Aysim Ağca Bədili ilə efirimizi tamamlayırıq. Gülək dayı!